mənim balam, bu dünya ilə oynama. Sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir? Dost evini dost yıxar. Bilən bilir, dünya necə dünyadır. Ömrə günə ehtibar yox əzəldən, bir də dönüb yarpaq olmaz xəzəldən, beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən düşən dünyadır. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən tikən dünyadır. Kim nə anlar bu dünyanın içindən, çoxlarını kəsiribdir dişindən, möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır.